Axşamınız xeyir. Hadisənin bu gün olan buraxılışında ölkə ərazisində baş verən bir çox hadisələrdən agah olacaqsınız. Studiyada İlham Məmmədzadədir. Hüquq mühafizə orqanlarının noyabrın 26-da Nardaran qəsəbəsində birgə əməliyyat zamanı həbs olunan Cabbar Cabbarov və əməliyyat zamanı polislə atışmada öldürülən Əkbər Babayevin fotoları yayılıb. Fotolarda onların bədənlərində müxtəlif ekstremist cərəyanların simvolları olduğu görünür. Nardaran qəsəbəsində hüquq mühafizə orqanlarının keçirdiyi əməliyyatla zərərsizləşdirilən Talib Ağırzadənin rəhbərliyi etdiyi Müsəlman Birliyi Hərəkatı təşkilatı üzvlərinin bədənlərinin müxtəlif nahiyələrində xüsusi simvolikaların olduğu müəyyən edilib. Fotolardan aydın görünür ki, təşkilat üzvləri ayaqlarını faşist svastikası həkk etdiriblər. Təşkilat üzvlərinin toplantılarında iştirak edən şəxslərin dedikləri, həvələ qurumun üzvləri arasında yazışmalar təsdiq edir ki, Müsəlman Birliyi Hərəkatı öz məqsədlərini reallaşdırmaq üçün bütün mümkün vasitələrdən istifadəni məqbul hesab ediblər. Onlar Azərbaycandan şərqə doğru radikal dini ideologiyanın yayılması və şəriət qanunlarını tətbiq etmək üçün geniş təbliğat qurulması, mümkün olmadığı yerlərdə isə zorakı metodlardan istifadəni qarşıya məqsəd qoyublar. Bu məqsəd noyabrın 26-sında təşkilatın silahlı üzvlərini iki polis əməkdaşının qətlə yetirməsi ilə bir daha sübut olundu. Müsəlman Birliyi Hərəkatı Azərbaycana dərin kök salmağı, Nardarandan başlayaraq Bakı kəndlərində, paytaxtda, sonra isə ölkənin digər ərazilərində öz idarəçiliyini qurmağı, Azərbaycana hakimiyyət çevrilişi həyata keçirmək və ölkədə şəriət qanunlarını tətbiq etməyi qarşıya məqsəd qoyub. Xəbərdə o da bildirilir ki, Müsəlman Birliyi Hərəkatının başlıca məqsədlərindən biri də Azərbaycanda və bütün dünyada yahudilərə qarşı mübarizə aparılması, onların məhv edilməsi olub. Bəzi xarici dini mərkəzlərlə sıx əlaqədə olan hərəkat bütün fəaliyyəti ilə radikal ekstremist və terrorçu təşkilat olduğunu sübut edir. Elə hərəkatın ən fəal üzvlərinin bədənlərindəki bu döymələr əlavə şərh vermədən Müsəlman Birliyi Hərəkatı adlı bu təşkilatın bütün iç üzünü aydın büruzə verir. Sadə sual meydana çıxır. Əgər söhbət Müsəlman Birliyindən gedirsə, 10 milyonlarla insanın həyatını məhv edən faşizmin simvolunu ayaqlarınıza, əllərinizə niyə həkk etmisiniz? Və ya barış, sülh dini olan İslamın təbliğindən gedirsə, o silahlar nə üçündür? Bir sözlə, bütün dəlillər Müsəlman Birliyi adlı hərəkatın IŞİD-in bir qədər fərqli forması olduğunu bir daha sübut edir. Nicat Qafuroğlu, Bakı. Ölkə ərazisində baş verən yol qəzaları yenə ağır nəticələrlə yadda qalıb. Ölümə səbəb hadisələr Şəki, Ağdaş və Lənkəranda qeyd alınıb. Ağdaş rayonunda 2 nəfərin ölümü, 3 nəfərin isə ağır xəsarət alması ilə nəticələnən qəza baş verib. Rayonun Türyançay kəndində 26 yaşlı Əfqan Əliyevin idarə etdiyi Mercedes markalı minik avtomobili idarə etmənin itirilməsi nəticəsində yol kənarındakı daş hasara çırpılıb. Nəticədə sürücü, atası 43 yaşlı Elton Əliyev və ailənin qohumu 49 yaşlı Ruhəngiz Fərzəliyev və müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Avtomobildə olanlardan 71 yaşlı Südabə Quliyeva hadisə yerində, onun bacısı və sürücünün qaynanası 67 yaşlı Fatimə Məqliyeva isə xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Digər üç yaralı Ağdaş Mərkəzi Rayon xəstəxanasına yerləşdirilib, Ruhəngiz Fərzəliyeva və Elton Əliyev komadadır. Xəsarətlərdən biri yüngül xəsarət olduğundan ambulator müalicəyə göndərilmişdir. Digər iki xəstədə ağır kəllə beyin travması və ağır qapalı döş qəfəsi travmaları qeydə alınmışdır. Hal-hazırda xəstələr orta ağır vəziyyətdə, vəziyyətləri stabil sürətdə reanimasiya şöbəsində müalicələri davam etdirilir. Lənkəranda bir nəfərin ölümü, 2 nəfərin yaralanması ilə nəticələnən ağır yol qəzası baş verib. Rayonun Siyavar kəndində Astara sakini 60 yaşlı Akif Əhmədovun idarə etdiyi Mercedes markalı minik avtomobili Lənkəran rayon sakini Ruslan Nuriyevin sükan arxasında olduğu Ford markalı kiçik tutumlu yük maşını ilə toqquşub. Güclü zərbədən hər iki nəqliyyat vasitəsi yararsız hala düşüb, yaxınlıqdakı qaz borusu zədələnib. Eləcə də 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri ilə Lənkəran mərkəzi rayon xəstəxanasına çatdırılıb. Həkimlərin səylərinə baxmayaraq Mercedesin sürücüsü aldığı xəsarətlərdən dünyasını dəyişib. Bugün səhər saatlarında Şəkidə də ölümə səbəb olan yol nəqliyyat hadisəsi baş verib. Aran kənd sakini Ağa İsmayıl Əliyevin idarə etdiyi Vaz 2106 markalı avtomobillə Şəki sakini Eldar Abdullayevin sükanı arxasında olduğu Qaz 3110 markalı maşın toqquşub. Nəticədə Vazın sürücüsü elə hadisə yerindəcə dünyasını dəyişib. Onun sərnişinləri Şahsinə Əliyeva, Şah İsmayıl Əliyev, eləcə də digər avtomobilin sürücüsü və sərnişini Elgün Həşimov müxtəlif dərəcəli bədən xəsarətləri alıb və şahidlərin köməyi ilə xəstəxanaya çatdırılıblar. Şəkidə qeydə alınan digər qəzada Ağcabədi sakini Vidadi Məmmədovun idarə etdiyi Mercedes markalı minik avtomobili yoldan çıxıb. Avtomobilə ziyan dəyib, sürücü isə xəsarət alıb.
Təcili yardım maşınında ilkin tibbi xidmət, təcili yardım xidməti göstərildi və xəstə Şəki rayon mərkəzi xəstəxanasına sonrakı ixtisaslı müayinə üçün gətirildi. Xəstə deməli Məmmədov Fidadi Bəhlul oğludur, 54-cü il təvəllüdlü, Ağcabədi rayonu Nərman Nərmanov küçəsi sakinidir. Diaqnozu isə sağ aşağı ətrafın qapalı travması ilkin olaraq qoyulur. Daha bir hadisədə isə piyada vurulub. Şəki şəhər ərazisində Elçin Süleymanovun sükan arxasında olduğu Mercedes markalı mikroavtobus yolu keçmək istəyən şəhər sakini 63 yaşlı Şirin Sadıqovanı vurub. Ayağından xəsarət alan qadın hadisə yerinə gələn təcili tibbi yardım maşını ilə xəstəxanaya çatdırılıb. Göyçayın Qarabaqqal kəndi ərazisində Qara Məryəm kənd sakini 63 yaşlı İlyas Dağıyev qarşısına maniyə çıxdığı üçün Vaz 2106 markalı minik avtomobilinin idarə etməsini itirib. Maşın yoldan çıxaraq ağaca çırpılıb və 2 metr dərinliyində dəriyə aşıb. Sürücü İlyas Dağıyev və sərnişini Qarayazı kənd sakini 37 yaşlı Pərviz Xankişiyev yaralanıb. Onlar Göyçay Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Tovuzda 47 yaşlı yol polisini maşın vurub. Yuxarı Öysüzlü kəndi ərazisində xidməti vəzifəsini həyata keçirən yol patrul xidməti inspektoru Elmar Xəlilovu rayon sakini 25 yaşlı Bayram Qasımov idarə etdiyi Vaz 2107 markalı maşınla vurub. Şahidlərin sözlərinə görə hadisə inspektor Vaz markalı avtomobili saxlamaq istəyərkən baş verib. Yaralı polis dərhal Tovuz Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Xəlilov Elmar Əlioğlu 1968-ci il təvəllüdlü, sol baldırın yuxarı üçdə birinin oynaq daxili qərpəli sınığı ilə daxil olmuşdur. Hal-hazırda müayinələr aparılır, xəstənin durumu kafidir, müalicələr davam etdirilir. Daha bir ağır qəza Bakı-Sumqayıt yolunda baş verib. Qırdalan şəhər ərazisində çörək daşıyan Ford markalı mikroavtobus beton ara kəsməyə çırpılıb. Avtomobildə olan iki şəxs ağır bədən xəsarətləri alıb, onlar təcili tibbi yardım maşını ilə Sumqayıt Mərkəzi Şəhər Xəstəxanasına çatdırılıblar. Yaralılardan biri İskəndər Əliyev adlı şəxsdir. Digər yaralının kimliyi isə hələlik müəyyənləşməyib. Bütün faktlarla bağlı araşdırmalara başlanılıb. Zaqatalada dəhşətli olay yaşanıb. Rayonun Bəhmətli kəndində baş verən hadisədə əl ölüb, arvad isə ağır xəsarət alıb. Hadisə dünən gecə saat 23:30 radələrində qeydə alınıb. Kənd sakini 1990-cı il təvəllüdlü İbrahimova Zümrüd Nazimqızı odlu silahdan açılan atəş nəticəsində yaralanıb. Onun əri 1981-ci il təvəllüdlü İbrahimov Nəsimi Nəziroğlu isə ağır bıçaq xəsarəti alıb. Hər iki şəxs dərhal rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq Nəsiminin həyatını xilas etmək mümkün olmayıb. O bu gün səhər 6:30 radələrində dünyasını dəyişib. Qadının vəziyyəti isə orta ağır olaraq qalır. Ər-arvad, kişi də çox sayılı deşilmiş, bir kərə nüfus olan deşilmiş keçim yaraları qarın boşluğunda 6-7 yerdə bağırsaq deşilmişdi. Arvadın döş qəfəsindən, qarın boşluğundan güllə yarası, qarın boşluğundan döş qəfəsini girib, diafragmaya perikarda, perikardın içində o pizli çıxartmışıq. İlkin ehtimallara görə hadisəyə onlar arasında yaşanan münaqişə səbəb olub. Hazırda faktla bağlı araşdırma aparılır. Hadisənin dəqiq təfərrüatları isə aparılan araşdırmalardan sonra məlum olacaq. Balakən rayon Qazma kənd sakini 40 yaşlı İlham Ukalayev bədbəxt hadisənin qurbanı olub. O qonşusuna məxsus köhnə divarı dağıdan zaman divar onun üzərinə aşıb. İlham Ukalayev ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Heç bir cinayət cəzasız qalmır. Elə iki gün əvvəl Zaqatalada tükürpədici cinayət əməlini törədən şəxslərdən biri məsuliyyətdən yayına bilməyib. 26 yaşlı gəncin qollarını biləyindən kəsən şəxs hüquq-mühafizə orqanları əməkdaşları tərəfindən saxlanılıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində bu cinayəti törətməkdə şübhəli bilinən Zaqatala şəhər sakini 1985-ci il təvəllüdlü Musayev Araz Abdulloğlu saxlanılaraq istintaqa cəlb edilib. Hazırda cinayət əməlində əl olduğu ehtimal edilən digər şəxslər araşdırılır. Xatırladaq ki, hadisə noyabrın 28-dən 29-una keçən gecə qeydə alınıb. Zaqatala şəhəri Azərbaycan prospektində yaşayan 1989-cu il təvəllüdlü Bəşirov Vüsal Vahidoğlunun hər iki qolu bilək nahiyəsindən kəsilib. İlkin ehtimallara görə cinayət borc üstündə törədilib. Hər iki əlini itirən Vüsal Bəşirovun atası Vahid Bəşirovun kanalisə verdiyi məlumata əsasən, oğlunu maşınla rayona yaxın ərazidə yerləşən asma körpü deyilən çaylağa aparıblar. Mən dedim onlara ki, mən sizinlə danışmışam ki,
1350 manat pul, o pulu mən verəcəm. 300 manatın sırası verdim, 350 manat da büyüm verməliyim. Qalanı demazı maşımı satıb verəcəm. Bundan yarım saat sonra isə həmin şəxslər Vahid Bəşirova zəng vuraraq oğlunun əllərini biləkdən kəsdiklərini söyləyiblər. Vahid kişidir, sən oğlunun əllərini doğramışam, əllərini doğramışam. Dedim, nə deyirsəm, nervləndim, nə deyirsən, dedi, çığırma, dedi, lazım gəl, əllərini doğramışıq, deyir. Lazım gəlsə, deyir, sən də əlaqı doğrayasıq, deyir. Bu söz, get balinsaya, deyir, oğlunun yanına. Gəldim, balinsaya gördüm, skoru gəlir. Baxdım ki, oğlum özü öz ayağı ilə əllərini belə tutub, gəlir, qan basır. Papa qoxma, papa qoxma elədi. Həkimlər ağır vəziyyətdə olan gəncə dərhal ilkin tibbi yardım göstərib və üzərində cərrahi əməliyyat aparıblar. Hər iki qolu birgə skoç ilə bağlanılmış, hər iki əl daraq önü nahiyəsindən, dəridən asılı vəziyyətdə bütün damar sinir dəsti, vətərlər, sümüklər kəsilmiş vəziyyətdədir. Xəstə təcili olaraq əməliyyat stoluna götürülüb, yaralar birincili cərrahi işlənilib və hər iki əlinə amputasyon güdülü formalaşdırılmışdır. Hazırda 26 yaşlı Vüsal Bəşirovun vəziyyəti orta ağırdır. Onda qeyd edək ki, cinayət zamanı şübhəli şəxslər baltadan istifadə ediblər. Faktla bağlı Zaqatala rayon polis şöbəsi tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir. Hadisənin dəqiq təfərrüatları isə aparılan araşdırmalardan sonra məlum olacaq. Cəlilabadda sözləri bir-birinə xoş gəlməyən gənclər bıçağı əl atıb, nəticədə onların mübahisəsi qanla bitib. Cəlilabadda iki nəfər bir qrup şəxs tərəfindən döyülüb və bıçaqlanıb. Hadisə rayonun Göytəpə qəsəbəsindəki yanacaq doldurma məntəqələrindən birində baş verib. Rayonun Kazımabad kənd sakinləri 29 yaşlı Namiq Cabbarov və həmkəndlisi 25 yaşlı Ramal Ağayev ehtiyat yanacaq götürmək üçün avtomobillə yanacaq doldurma məntəqəsinə daxil olublar. Bu zaman yaxınlıqda olan şəxslər heç nə soruşmadan Ramal Ağayevi yanlarına çağıraraq ona zərbə endirməyə başlayıblar. Qəfildən daşla vuraraq o kişinin düz başından özünü itirdi. Mən də qayıtdım, siz kimsiniz qardaş, nəçsiniz? O moment yumruqla vurdular məni. Təpiklə biri, yumruqla biri elə bir vəhşicəsinə döydülər ki, axırda da bıçağı vurdular mənim qıçıma, sol qıçıma. Döyülərək bıçaqlanan şəxslərin sözlərinə görə onlara hücum edənlər 10 nəfərə yaxın olub. Ona görə də zərər çəkənlər özlərini müdafiə edə bilməyiblər. Bıçaqlanan gənclər həmin şəxsləri tanımadıqlarını və onlarla heç bir mübahisəli məsələlərinin olmadığını bildirirlər. Hazırda yaralılar Cəlilabad Mərkəzi Rayon Xəstəxanasında müalicə alırlar, vəziyyətləri orta ağırdır. Cinayəti törədən şəxslərin tapılaraq istintaqa cəlb olunması istiqamətində araşdırmalar davam etdirilir. Şəmkirdə dəmqazından zəhərlənmə baş verib, rayonun Posanlı kənd sakini 17 yaşlı Rüzalə Həsənova və Mahmudlu kənd sakini 29 yaşlı Xatirə Qurbanova dəmqazından zəhərlənmə əlamətləri ilə Şəmkir Mərkəz rayon xəstəxanasına yerləşdirilib. Hər iki zərər çəkənə tibbi yardım göstərilib, vəziyyətlərinin normal olduğu deyilir. Faktla bağlı araşdırma aparılır. Bəxt adama cəmi bircə dəfə azadlıq verir, sonra xəbərdarlıq edib zərbəsini endirir. Bunu hərdən vaxt çatanda hiss edirik, odur ki, vaxtınızı boşa çıxarmamağınız və azadlığınızın dəyərini bilməyiniz diləyi ilə gecəniz xeyirə qalsın.